Salyanda yeni ailə quran Vüqar Əhmədovla Nərmin Məmmədova əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyaret ediblər. Heydər Əliyev mərkəzində nikah aktının imzalanması mərasimi olub. Mərasimdə çıxış edən rayon icra hakimiyyəti başçısının müavini Təranə İsmayılova bəy və gəlini təbrik edib. Yeni ailə quranlar və yaxınları bugünün onların həyatında əlamətdar olduğunu, nikah mərasiminin Heydər Əliyev mərkəzində keçirilməsini həyatlarının ən xoş anları kimi xatırlayacaqlarını qeyd ediblər.